Bismillahirrahmanirrahim. Hörmətli tamaşaçılar, əziz qonşularım, Azərbaycanlılar və ya Türklər, necə istəyirsiniz? Sizinlə bugünkü söhbətimin mövzusu olduqca həssas bir sferaya, diskusiyaya aparmaq stilinə, sizin reaksiyanızın formasına və ya digər veriliş və ya publikasiyaya verdiyiniz rəy və cavablar haqqındadır. Qısası, mən diskusiya etikası barəsində danışacağım sizinlə. Sizdən söyüşlə dolu məktub və mesajlar almaq məni təəccübləndirmir. Mən həmişə düşünürəm ki, ola bilər, insanlar eşitməyə alışmadıqları həqiqətlərə hirslənirlər və ona görə də belə nalayıq sözlər yazırlar. Amma insafla desək, hirslənməli nə var ki? Biz məgər fövqəl tələbin bir şeyi istəyirik, talışlar öz torpaqlarını və bu torpaqlarda azad yaşamaqlarını istəyirlər. Və ən nəhayət, bizi istismar edən sizi də istismar edir. Məgər onlar sizi biz talışlardan çox sevirlər? Əlbəttə ki, yox. Bəs bu qədər kin-küdrət sizdə hardandır? Talışdan azad olanda siz nə itirəcəksiniz? Sizin qonşularınızın azad olacağı təqdirdə sizi nə gözləyir? Onda siz də azad olacaqsınız. Mən həmişə naq yerə təkrar eləmirəm ki, gəlin bizim və sizin azadlığımız yolunda mübarizə aparaq. Amma çox təəssüf ki, söyüş və ağzı pərtövlük axını azalmır ki, azalmır. Mən bu yaxınlarda bəzi blog və saytlarda azərbaycanlı gənclərin ruslar, farslar və ermənilərlə apardıqları diskusiyanın şahidi oldu. Həmin mənzərə öz mövqeyini məntiqi əsaslandırmaq və argümentlər gətirmək əvəzinə söyüş və ədəbsizlik. Mən demirəm ki, Rus, erməni, fars istifadəçiləri söyüş söymürlər. Onlar da söyürlər. Amma inciməyin, mənim qardaşlarım. Bu qarşı durmaların əksəriyyətinin səbəbkarı siz olursunuz. Hətta qadınlardan da ehtiyat etmirsiniz. Onların qarşısında öz kişilik simanızı saxlamağa qadir deyilsiniz. Və mənim diqqətimi çəkən bu oldu ki, sizin argumentlərinizin əsas leitmotivi söyüşdür. Və mən bu qərara gəldim ki, argument əvəzinə söyüş Azərbaycan adlı süni dövlətin əsas argumentidir. Bütün bunlar xəstəlikdir. Dərin ruhi xəstəlik. Sizin cəmiyyətiniz xəstədir. Baxın, məni axırıncı ədəbsiz söyüşlərlə Elçin, Uqar, Oqtay adlı şəxslər söyüb, danlayır. Onlar mənim ulu əcdadlarımı və qohumlarımı belə rahat qoymurlar.
kimleri ya da salmaları, həm də necə iğrenç ifadelerle. Mən belə təkirlərə ya cavab vermirəm, ya da cavab verəndə də söhbəti başqa səmtə çevirməyə çalışıram. İndi Elçin, Vüqar və Oktay, mənim sözlərimə baxın siz. Siz mənə yazdığınız yüzdə birini mənimlə üzbəyüz əyləşib deyə bilərsinizmi? Xeyr, mümkün deyil. Mən əminəm ki, siz mənim üzümə baxıb şirin-şirin gülümsəyərdiniz. Mən sizin kimilərini çox yaxşı tanıyıram. Əsil kişi anonim söyüş söyməz. Mənim gözlərimə baxıb deyin. Məgər mən haqlı deyiləm? Əlbəttə haqlıyam. Bilin mənim əzizlərim. Sizin davranışınız psixiatriyada çox yaxşı tədqiq olunub və müəyyən diaqnoza malikdir. Bu barədə isə Sigmund Freud və onun bu elm sahəsində xüsusi tövbələr vermiş şagirdi Gustav Jung həm də İtalyan alimi, kriminalist, psixiatr Cesare Lombroso çox yazmışlar. Nə yazır Cesare Lombroso? Keçirilmiş yüzlərlə eksperiment və çoxsaylı xəstələrin davranışının tədqiqatı əsasında Lombroso belə qənaata gəlmişdi ki, anonim sahada insana yönəldilmiş boş eskrologiya, yəni şəxssiz ağzı pərtövlük bir mənalı olaraq insanın dərin komplekslərinə xüsusilə də bir az da nəzakətlə desək, onun gizli, qeyri-ənənəvi orientasiyasına işarədir. Siz, ədəbsizlər, nə məqsədlə öz xəstə xislətlərinizi göstərirsiniz? Ayıb deyilmi? Axı bunları sizin xanımlarınız, analarınız, övladlarınız oxuya bilər. Axı bu biabırçılıqdır. Və ən nəhayət, siz axı şərqlisiniz. Sizin dindar olduğunuzu ağlıma belə gətirmərəm. Amma əminəm ki, siz öz nənə babalarınızın namaz qıldığını görmüsünüz. Onlar sizin bu hərəkətlərinizə necə baxardılar? Məgər sizdə heç utanc hissi yoxdur? Böyük İran peyğəmbəri Zərdüşt demişdir. İnsan üç əsas mənəviyyatın daşısı olmalıdır. Yaxşı fikrin, yaxşı sözün və yaxşı əməlin. Yeri gəlmişkən, Peyğəmbərimiz Məhəmməd sallallahu dəfələrlə söyüş və ədəbsizliyi pisləmişdir. Bir sözlə, inanmıram ki, siz İslam peyğəmbərinin öyrətdiyi yolla gedirsiniz. Amma bəlkə də daxili komplekslərinizi gizlətmək barədə düşünəsiniz. Bəlkə sadəcə onları nümayiş etdirməkdən çəkinmək barədə düşünəsiniz. Allah sizlərə bu xəstəlikdən xilas olmağa yardımcı olsun. Vəssalamu aleykum və rəhmətullahi və barakatuhu.
Eşdar xana gedək gəmim gəlmədi. Üstü dolu dirimə gəbəm gəlmədi. Eşdar xana gedək gəmim gəlmədi. Üstü dolu dirimə gəbəm gəlmədi. Yarımı gözlədim, heç gəlmədi. Ay öllem öllem, yarımı gözlədim. Saralı sonra yarımı gözlədim. Ay öllem öllem, yarımı Thank you.
silelim yoktur. Bir derde düşmüşem dilelim yoktur. Samavar almışam silelim yoktur. Bir derde düşmüşem dilelim yoktur. Gedelim gediktir gelelim yoktur. Ay öllem öllem yarımı görmesem, saralıp sollan yarımı görmesem. Ay öllem öllem yarımı görmesem, saralıp sollan yarımı görmesem. Ama bacı, bala bacı, bala bacı, bacı yarın gelmeydir derdim en acı. Günaydın dostlar. İA Tiras İnformasya Agentliği'nin verdiği malumata göre yanvarın 30'unda Moskova'da Rusya'da yaşayan aktif talışların görüşü geçirilmiştir. Görüş iştirakçıları Rusya Federasyası Talış Diasporası'nın prezidenti, Rusya prezidentinin milletlerarası münasebetler üzere Məsləhət Şurası'nın üzvü İsmail Şabanov ve avtoritetli politolog, alim Profesör Fəxrəddin Abbaszadənin çıxışlarını dinləmişlər. Görüş iştirakçıları Talış Hərəkatının liderlərinə, eləcə də onların ailə üzvlərinə göstərilən informasiya, mənəvi psixoloji və fiziki təzyiqi tənqid etmişlər. Onlar bundan sonra da Talışların azadlığı yolunda mübarizə aparmağa hazır olduqlarını bildirmişlər. Bununla yanaşı, görüş iştirakçıları Talışlara qarşı terror tətbiq olunacağı təqdirdə onların fikir ayrılığı qəbul etməyən rəsmi Bakıya adekvat cavab veriləcəklərini də xüsusi bildirmişlər. Yaxın günlərdə diaspora çoxsaylı suallara cavab vermək üçün mətbuat konferansı keçirməyi bəyan etmişdir. Xatırladaq ki, əziz tamaşaçılar, yanvar ayının 27-sində gecə saatlarında Talış Diasporasının prezidenti İsmail Şabanovun Lənkəran rayonunda yaşayan 79 yaşlı atası Musarza Şabanovun evindən naməlum şəxslər tərəfindən basqın edilmiş, aqsaqqal yatdığı yerdə ona cürbəcür fiziki xəzarətlər yetirmişlər. Avropa İnsan Hüquqları Məhkəməsinin pres relizinə görə fevralın 4-də Talış jurnalisti və hüquq mühafizəçisi Hilal Məmmədovun 81-553-12 nömrəli şikayət ərizəsinə baxılacaqdır. Hilal Məmmədov 2012-ci ilin iyun ayında həbs olunmuş, 2013-cü ilin sentyabrında narkotik vasitələrin qeyri-qanunu saxlanmasında və etnik qarşıdurma yaratmaqda ittiham olunaraq 5 il müddətində azadlıqdan məhrum edilmişdir. Həbs olunarkən Məmmədova əsasız olaraq güc tədbiq olunmuş və bütün şikayətlərinə etiraz edilmişdir. Məmmədovun Avropa Hüquqları Məhkəməsinə şikayət ərizəsi ona qarşı həbs olunarkən və həbs müddətində göstərilən qəddarlıq Avropa İnsan Hüquqları Konvensiyasının 3-cü maddəsinə əsasən qeyri-qanunu azadlıqdan məhrum etmə və Məmmədovun vəkili fəaliyyəti göstərmə lisenziyasından məhrum edildikdən sonra onun nümayəndəsinin Avropa Məhkəməsində görüşlərinə maneələr törədilməsi ilə əlaqədardır. Bugünlər Talış xalqının böyük oğullarından biri Novruzəli Məmmədovun və onun ailəsinin başına gətirilən faciələrin başlanmasından 9 il ötür. Novruzəli Məmmədov 1942-ci il martın 10-da Astara rayonunun Arçon kəndində anadan olmuşdur.
Mirza Fətəli Axundov adına apini bitirmiş, alimlik dərəcəsi alaraq ömrünün sonuna kimi dilçilik institutunda fəaliyyət göstərmişdir. Talışın Səsi qəzetinin baş redaktoru olmuşdur. Siyasatçı olmasa da həmişə hakimiyyəti dəstəkləmişdir. Belə ki, 2005-ci ildə Yerevanda keçirilən Talışşünaslıq konferansında iştirak etməkdən imtina etmiş. Biz Azərbaycan vətəndaşıyıq, öz Respublikamıza qulluq etməliyik, deyə öz fikrini əsaslandırmışdır. 2007-ci il fevralın 2-sində Novruzəli Məmmədov söhbət üçün MTN-ə çağırılmış, fiziki təzyiqlərlə 2004-cü ildə İranda keçirilmiş konferansda iştirakı barədə sorğu-sual olunmuşdur. Bir gün orada saxlanılan alim növbəti gün buraxılmışdır. Lakin Elmlər Akademiyasının yanında saxladığı avtomobilinə yaxınlaşarkən mülkü geyimdə olan bir neçə şəxs onu həbs etməyə cəhd göstərmişdir. Novruzəli müəllim bu şəxslərdə müvafiq sənədlər tələb etdikdə həmin şəxslər nəinki sənəd göstərməmiş alimə bilavasitə fiziki təsir göstərmək, onu zor tətbiq etməklə həbs etmişdir. MT-nin təcrizxanasında gətirilən alimə ağlaqsığılmaz iskəncələr verilib. İran İslam Respublikasının xeyrinə casus işlədiyini boynuna almasını tələb etmişdir. Fevralın 17-sində Məmmədova əsasız olaraq vətənə xəyanət və şpiyonluq ittihamı elan olunmuş və 10 il həbs cəzası verilmişdir. 2009-cu il avqustun 17-sində həbsxana xəstəxanasında vəfat etmişdir. Hüquq mühafizəçilərinin verdiyi bəyanata görə alimə heç bir tibbi yardım göstərilməmiş, illərlə ictimai fəaliyyət göstərən Novruzəli müəllim 2 il yarım ərzində ölüm həddinə çatdırılmışdır. Atasının yanına görüşə gedən oğlu Kamran dəfələrlə saxlanılmış, işgəncələrə məruz qalmış. Nəticədə ürək tutmasından 2007-ci il sentyabrın 8-də vəfat etmişdir. Alimin kiçik oğlu Emil anası Məryəm xanımla bərabər atasının dəfnindən Bakıya qayıdarkən yolda dövlət nömrə nişansız Kamaz markalı yük maşını onların avtomobili ilə toqquşaraq qəza törətmiş və oradan dərhal uzaqlaşdırılmışdır. Məryəm xanım və Emil ağır xəsarətlər almış, bir müddət köməksiz qalmışlar. Onlarla bərabər dəfində iştirak etmiş Novruzəli müəllimin hüquqlarının müdafiə komitəsinin sədri Hilal Məmmədov onları öz avtomobili ilə Bakı xəstəxanasına çatdırmışdır. Emil uzun sürən müalicə və əməliyyatdan sonra sağalmaq üzrə xəstəxanadan çıxarılan günü naməlum səbəblərdən qəflətən vəfat etmişdir. Bu ailənin hər üç üzvü Arçun kəndində dəfn olunmuşdur. Məryəm xanım Rusiya Vətəndaş Həmrəyliyi Komitəsinin sədri hüquq mühafizəçisi Svetlana Qanuşkina tərəfindən ölkədən çıxarılmış, hal-hazırda mühacirətdə yaşayır. Novruzəli müəllimin həyatı, elmi və ictimai fəaliyyəti gənc nəsil üçün məktəbdir. O, bizə öz timsalında vətəni, xalqı, doğma dili necə sevməyi öyrədib. Onun həbs olunduğu 2 fevral tarixi adi tarix deyil. Bu, Talış xalqının qan yaddaşı olmaqla bərabər xalqımızı birlik, həmrəylik günüdür. Qaniçən Əliyev rejimi Talış xanlığının ziyalı övladlarına divan tutmaqla, xalqımızı genosid etməklə tarix qarşısında cavabdehdir. Talış xalqı bu qanı yerdə qoymayacaq. Yaşasın Talış xalqı, yaşasın azad Talışıstan.
Kafkas Info haber verir ki, Prezident Birleşmiş Arap Emirliklerinden resmi seferden kaydı. Qeyd edək ki, Prezident İlham Əliyev resmi seferdə olduğu için Cəlal Əliyevin dəfn mərasimində iştirak etmemişti. Xatırladık ki, Cəlal Əliyev Azərbaycanın 3-cü Prezidenti Heydər Əliyevin kardeşi İlham Əliyevin əmisidir. Məşhur jurnalist Mirzə Xəzər, Mirzə Xəzərin səsi saytında bu barada belə yazır. Möcüzə, İlham Əliyev Dubai'de şeyhlə görüşür və eyni gündə Bakıda əmisinin məzarını ziyaret edir. Qəribədir. Birləşmiş Ərəb Əmirliklərində çıxan Z Gulf News qəzisi xəbər verir ki, fevralın 2-sində Azərbaycanın Prezidenti İlham Əliyev Birləşmiş Ərəb Əmirliklərinin Vice Prezidenti və Baş Naziri Habelə Dubai'nin hökumdarı Şeyh Məhəmməd bin Rəşid Əl Məqdum ilə Dubai'da görüşüb. Danışıqla aparmışdır. APA isə yazır ki, fevralın 2-sində Azərbaycan Prezidenti İlham Əliyev Akademik Cəlal Əliyevin məzarını ziyarət edib. Çox maraqlıdır. Lab məşhur Figaro operasında olduğu kimi, Figaro burada, Figaro orada, Figaro hər yerdə. Figaro, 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 Figaro. Sual olunur. Necə olur ki, Prezident eyni gündə Dubai'da şeyhlə görüşür və eyni anda Bakıda əmisinin məzarını ziyarət edir. İlham Əliyev sehirbazdır mı? Bu isə məndəndir, əziz izləyicilər. Gözümü açandan bəri Əliyevi Azərbaycan üstündə ölü kabus və Demokul qılıncı kimi görürəm. Ömür bitir, amma bunlar çatı olub keçib boğazımıza. Allah Figaro'nun atasına rəhmət eləsin. Bunlara xalqın boğazına keçmiş çatı demək daha yaxşı olardı. Hörmətli Mirzə. Fevralın 1-də Sumqayıt şəhərində yerləşən Şərq bazarının satıcıları yer haqqının çox olmasına etiraz əlaməti olaraq işi dayandırıblar. Satıcılar Karvan Ticaret Mərkəzinə edilən güzəştlərin onlara da şamil olmasını istəyiblər. Bu arada Meydan TV-yə aksiyacılar məlumat verib. Təsəvvür edin ki, gündəlik 32 manat 60 qəpik yer haqqı ödəyirik. Onun 15 manatı bazar direktoru Rəşid Babayeva verilir. 15 manatı isə şəhər polis idarəsinin rəis müavini Süleyman Neymətovun adamı kimi tanınan Qarabala ləqəbli Namiq Hüseynov yığır. Qalan 2 manat həkimə, 60 qəpik isə qaravolçuya gedir. Ümumilikdə 60-a yaxın piştaxta var. Onun da 35-40 nəfəri meyvə tərəvəz satır. Satıcılar bir gün işi dayandırdıqdan sonra bazar direktorunun oğlu onlarla görüşüb, razılığa gəliblər ki, bazar direktoruna bundan sonra 15 yox, 7 manat ödənilsin. Ancaq həmin gün Namiq Hüseynov sahibkarlara görüşdən imtina edib. Ümumilikdə götürdükdə ayda Namiq Hüseynova 25 min manatdan çox ödəyirik. Bu pulu rəis müavinə çatdıracağını deyir. Bu hansı qanunda yazılıb? Anlamırıq. Bazar direktoru Rəşid Babayev güzəştə getdi. Ancaq Neymətovun adamları hələ bizimlə görüşmək istəmir. Dünən işə çıxmadı. Namiq Hüseynovu gözlədik. O isə gəlmədi. Sadəcə bazar rəhbərliyi yer haqqını yarıya qədər endirdiyi üçün bugün isə işə başladı. Amma tələblərimizdə qalırıq. Süleyman Neymətov qarşısında məsələni qaldıracaq. Ölkə deyili, dəlixanadır dəlixana. Bu dəlixananın baş psixiatru İ. Əliyev, təsərrüfat işi üzrə müavini isə A. Rəsizadədir. Tanış olun. Bu gördüyünüz yer Talıştanın Cəlləbadıdır. Şəhərin bir küçəsidir. Gördüyünüz kimi vəziyyət çox bərbaddır. Bu şəhərə belə diqqətsizlik gəlmə Yeraz və Naxçıvan tayfasının bizə olan münasibətinin bariz nümunəsidir. Biz Cəlləbadın icra hakimi Əziz müəllimi əhaliyə belə xidmətinə görə ona prezident tərəfindən şərəf ordeni verməyi tələb edirik.
ve bütün dünya merlerine aziz müəllim kimi olun diye ondan nümunə götürün deyir ve şehirlerinizin kaygısına kalın diye müraciət edirik. Azərbaycanda orta məktəb müəlliməsi qaçırıldı. Bizə çatan xəbərə görə hadisə Ağcabədi rayonunda baş verib. Rayon sakini 22 yaşlı Ağayeva Fəridə əsgər qızı işlədiyi məktəbdən evə gedərkən bir qrup gənc tərəfindən avtomobilə məcburi mindirilərək naməlum istiqamata qaçırılıb. Qızın qaçıldığını görən qardaşı müdaxilə etmək istəsə də naməlum şəxslər ona xəsarət yetirərək hadisə yerindən uzaqlaşıblar. Ağayevlər ailəsi dərhal Daxili İşlər Nazirinin 102 qaynar xəttinə və Ağcabədi rayon polis şöbəsinə məlumat veriblər. Hazırda deyilənlərə görə rayon polis şöbəsində əməliyyat axtarış tədbirləri həyata keçirilir. Faktla bağlı Ağcabədi rayon polis şöbəsində Cinayət Məcəlləsinin 144.2.3 və 144.3-cü adam oğurluğu maddələri üzrə cinayət işi başlanıb. Əxlaqsızlıq çirkabında yuvarlanan ölkə. Əziz izləyicilər, haqq deyir idrak. Rubrikamızda istidadlı jurnalist indi Norveçdə ailəsi ilə birlikdə mühacirət həyatını yaşayan İdrak Abbasovun özünün Facebook sosial şəbəkəsində olan səhifəsində yazdığı seçmə statusları seçib nəzərinizə çatdıraraq. Bugün nə yazır İdrak? İdrak yazır. Hökumət yavaş-yavaş yaratmaz olduğunu etiraf edir. Parlak bir nümunə də Əli Həsanovdan gəldi. Həsanov bəyan edir ki, Azərbaycan rayonlarının 90% dotasiya ilə, yəni mərkəzi büdcədən maliyyələşməklə daha dəqiqi neft pulları ilə yaşamaqdadır. Bəs bir həftə bundan öncə İlham Əliyev deyirdi ki, regionların sosial-iqtisadi dövlət proqramı nəticəsində bölgələrimiz şəklənib, hətta bol meyvə də verib. Əslində isə həqiqəti Əli Həsanov etiraf edir. Çünki İlham Əliyevin prezidentliyi dövründə bütün rayon və qəsəbələrdə əsasən aşağıdakı işlər gördük. 1. Sadiq prezident, atası Heydər Əliyevin uca-uca heykəlləri, onun adına mərkəzlər, müzeylər ucaldılıb, bağlar salınıb. 2001-ci ildən isə girişib bayraq meydanları, gənclər mərkəzləri, şahmat məktəbləri, yapa təmtaraqlı mənzil qərargahları tikməyə. Rayonlara səfərləri zamanı kəsdiyi lentlərin 90% sadaladığım obyektlərə aid olub. Və bugün də belədir. Sözsüz ki, bu səmərəsiz dövlətə, millətə, xalqa bir qəpik xeyri olmayan sadaladıqlarımı saxlamaq üçün də vəsait lazımdır. Bir də rayonlarda işləyənlər pul qazanan hesab olunanlar dövlət büdcəsi təşkilatlarında işləyənlər və təqaüdçülər. Bax, hər şey bu qədər aydın və sadədir. İndi də qazanın dibini silib süpürməyə girişiblər. Xalq isə ağ atlı oğlanın gəlib divin canını alacağını gözləyir. Heyhat!
Son vaxtlarda Azərbaycanda İlham Əliyev məmurlara korrupsiyaya qarşı mübarizə çağırıb. Bəziləri həbs edildi, başqaları isə hələ öz postlarında qalır. Amma problem ondadır ki, bu ölkənin əsas korrupsiyoneri məhz Əliyev və onun ailəsidir. Necə ola bilər ki, korrupsiyoner korrupsiyaya qarşı mübarizə aparsın və o bunun iqtidarındadırmı? Beləliklə, bəzi məmurların həbsi sadəlöv, insanlarda sadiq və vicdanlı prezident obrazını yaratmaq üçündür. Azərbaycanın kütləvi informasiya vasitələrinin çoxu yaxşı prezident və onun islahatlara hər cür əngəllər törədən pis yüksək rütbəli məmurlardan yazır. Amma belə necə ola bilər ki, prezident təmiz, qalanları isə büzbütün çirkli olsunlar. Xalq demişkən, balıq başından iyrənir. Artıq uzun illər Qərb və Rus mətbuatında zaman-zaman Əliyevlərin bir çox ölkələrdə bahalı mülkləri olduğunu yazır. Məsələn, Dubayda prezidentin övladlarına aid olan evlərin qiyməti 100 milyonlara çatır. Azərbaycanda isə bütün iri gəlirli bizneslərdə Əliyev ailəsinin payı var. Bu artıq heç kəsə sir deyil. Beləliklə, təsəddüfi deyil ki, İlham Əliyev mütəşəkkil cinayətkarlıq və korrupsiya üzrə dünyada 2012-ci ilin adamı elan edilib. Bunu mütəşəkkil cinayətkarlıq və korrupsiya hesabatı layihəsi beynəlxalq təşkilatı elan edib. Təşkilat 2012-ci ildə mütəşəkkil cinayətkarlıq və korrupsiya sahəsində fəaliyyətləri ilə fərqlənən şəxsləri müəyyən edib və birinci yeri İlham Əliyevə verib. İlham Əliyev ölkənin telekommunikasiya, faydalı qazıntılar, tikinti və bu kimi başqa gəlirli sahələrinə özünün və ailə üzlərinin nəzarət etməsinə görə qalib olub. Təşkilatın seçimi ilə bağlı məlumatda qeyd olunur ki, İlham Əliyev Amerika Birleşik Ştatlarının diplomatlarının yazışmalarından ibarət Wikileaks açıqlamalarında Sisiliyanın mafiya rəhbərinə bənzədilib. Əliyevlər ailəsi ölkənin gəlirli sahələrini sistematik şəkildə ələ keçiriblər. Onlar həmçinin Çex Respublikası kimi xarici ölkələrdə də gizlincə daşınmaz əmlak və mülklər alıblar. Belə olduğu halda necə bütün dünyada məşhur korrupsiyoner İlham Əliyev korrupsiyaya qarşısı mübarizə aparar və yaxud apara bilərmi? Bu ritorik sualdır. Elə bir qəti nəticəyə gəlmək olar ki, əgər Əliyev yaxın gələcəkdə Azərbaycanın prezidenti qalsa, məzlum xalqı daha acınacaqlı günlər gözləyəcək. Gönül verdi.
Yorgun deniz tek, yorgun gündüz tek, ince duygum sana gel gel. Benim hayatım, benim ümidim, şirin yokum sana gel gel. Yorgun deniz tek, yorgun gündüz tek, ince duygum sana gel gel. Benim hayatım, benim ümidim, şirin yuhum sayda gel. Defa darımdan ölümdür baharım benim. Eşkinde görmüşem saadetimi. Efirde əks sədadır. Hakimiyyət daxilində baş nazirlik davası. Müxalifəti ağır repressiyalar gözləyir. Azərbaycanda avtoritarizmdən totalitar idarəsinə keçid başlayıb. Milli Məclisdəki son müzakirələr seçkidə iştirak etməyən siyasi partiyaların ləğvinə yönəlib. İqtidar müxalifəti bir dəfəlik unutdurmaq, müxalifətlə bağlı hər hansı ictimai fikir yaranmasının qarşısını almaq yolunu seçib. Dövlət başçısı son çıxışında da Azərbaycan Xalq Cəbhəsi Partiyasının və müsavatı sərt şəkildə tənqid etdi. Siyasi rəqibin gözdən salınmasında qeyri-adi heç nə yoxdur. Lakin, sadə, obatel üçün anlaşılmaz məqamlar mövcuddur. Kim haqlıdır sualı aktualdır. Siyasi proseslərdə nisbətən seyirçi mövqe tutanlar üçün bu suala cavab canlı yayımda izlənilə biləcək debatlarda tapıla bilərdi. Siyasət eyni zamanda bir şoudur, bir əyləncədir. Bu baxımdan milyonlarla insan bir-birlərini ittiham edən siyasi xadimlərdən üzbəüz qarşılanmasını və müzakirə aparılmasını arzulayır. Debat müzakirə istənilən halda küçə və meydanlarda şuar söyləməkdən daha məqbul variantdır. Bu baxımdan hakim siyasi elita ilə müxalif liderlərin və yaxud ölkənin bank, maliyyə sektoruna rəhbərlik edənlərlə müstəqil iqtisadçıların teledebatlarını təşkil proseslərinin
yaxın şərq modeli üzrə inkişafının da qarşısını ala bilərdi. Məhz teledebatlarda kim haqlıdır, kim ölkəni idarə etməyə layiqdir suallarına cavab tapıla bilərdi. Lakin Azərbaycanda bu mümkün deyil və baş verənlərə də bu kontekstdən yanaşmaq gərəkdir. Məsələ ondadır ki, avtoritar və totalitar rejimlərdə repressiyalar qaçılmaz olur və heç bir debatlara imkan verilmir. Bugün Azərbaycanda məhz bu baş verir. Sağdan və soldan bütün rəqiblərdən xilas olmuş Azərbaycan hakimiyyəti artıq hər hansı fərqli fikri dözülməzlik kimi qəbul edir. Partiyalarla bağlı qanunun yenidən gündəmə gəlməsi də ölkədə müxtəlif fikirliyin nişanələrini aradan qaldırmağa yönəlmişdir. Bu baxımdan hamının gözlədiyi teledebatların baş tutmayacağı, əksinə hakimiyyətin bundan sonra da siyasi rəqibləri ilə daha sərt metodlara danışacağı ehtimalı olduqca yüksəkdir. Bəli, yüksəkdir. Burada bir amil də diqqətə yetirmək lazımdır. Demokratik ənənələri olan ölkələrdə siyasi partiyaların üzvlərinin sayı, onların ölkədə keçirilən seçkilərdə iştirakı, səs vermələrdə aldıqları səslərin sayı, parlamentdə təmsilçilik səviyyəsi və cəmiyyətdəki nüfuzu əsas amillərdən biri sayılır. Azərbaycandasa hamının heç olmasa çoxluğun nəticələrini şübhə altına almadıqları bir seçki belə keçirilməyib. Azərbaycanda keçirilən son parlament seçkilərinin nəticələri cəmiyyətin mühüm bir hissəsi tərəfindən şübhəyə alınmaqla yanaşı, partiyaların Milli Məclisdə təmsilçilik prinsipinə görə maliyyələşdirilməsinə də imkan vermir. Bir sözlə, siyasi mübarizənin parlament səviyyəsində aparılması artıq imkansızdır. İstənilən halda siyasi müstəvinin dağıdılması, siyasi partiyaların sıradan çıxarılmasına cəhdlər hakimiyyətin əsas məqsədlərindən hesab oluna bilər. Hakimiyyət texnologiyaları müxalifətə münasibətdə şirinlikləşdirici təkliflərlə üstünlük verməyi də artıq əhəmiyyətsiz hesab edir. Görünən budur ki, iqtidar siyasi rəqiblərinə qarşı ən zorakı metodlardan bəhrələnməyi planlaşdırır. Bəli, bəhrələnməyi planlaşdırır. Lakin artıq hakimiyyət monolit deyil. Bir-birləri ilə amansız savaş aparan tərəflərin hər biri baş nazir kürsüsünü hədəfə alıb. Zorakı metodlara mübarizə aparmağın tərəfdarı olanlar özlərini dövlət başçısının gözündə daha sədaqətli göstərmək istəyirlər və bu yolla da baş nazir kürsüsünə daha yaxın olacaqlarını nümayiş etdirirlər. Burada bir məqama da toxunmaq lazım gəlir. Son vaxtlara qədər hakimiyyət rəqiblərinə qarşı fəaliyyəti vahid mərkəzdən idarə edirdi. Bu sahə ilə bağlı öz fəaliyyət yol verilməz hesab olunurdu və bunun xaosa yol açacağı düşünülürdü. İndi isə sanki bir öz fəaliyyət hökm sürür və hakimiyyət daxili qruplar bir-birlərini bitirməyi planlaşdırır. Bölgələrdə baş verən son hadisələrdə sübuta yetirildi ki, bütün zorakı metodlar insanlara öz sözlərini açıq şəkildə bildirməyə mane olmur. Hər gün daha çox insan hakimiyyəti kəskin tənqid edir. İqtidar elektorat itkisindən narahat olmağa başlayıbdır. Bütün bunlardan nəticə çıxarmaq əvəzinə iqtidar daha sərt idarəçiliyə üstünlük verir. Hakim siyasi elita repressiyaların miqyasını genişləndirmək və hamını diz çökdürmək niyyətindədir. Bütün bunlarsa ölkədəki narazılıqları daha da artırır və sabitliyin pozulacağı gün uzaqda görünmür. Bu dəfə sabitliyi müxalifət deyil, 2018-ci ilə hədəfə alan hakimiyyət daxili qruplar poza bilər. Hakim elitadan prezidentliyə növbəti namizəd kim olacaq, deyə düşünürlər. Və bu sualı o dərəcədə
aktual hesab edirlər. Ölkə rəhbərinin özü susvan vəziyyətinə salınıb. Artıq nə isə dəyişməkdə qəlizdir. State note təhlükəsi reallaşmaqdadır. Bəli, reallaşmaqdadır. Yəqin xuligan və narkotika erası bitdi. Dekabrın 8-də Azərbaycan Xalq Cəbhəsi Partiyası sədrinin mavini Fuad Qəhrəmanlı həbs olunmuşdu. Nəsimi rayon məhkəməsinin qərarı ilə Fuad Qəhrəmanlı barəsində 3 aylıq həbs qətimkar tədbiri seçilib. Azərbaycan Xalq Cəbhəsi Partiyası sədrinin mavini Fuad Qəhrəmanlı SM-nin 281.1 dövlət hakimiyyəti əleyhinə çağırışlar etmək, 283.2.1 dini, irqi, sosial nifrət aşılayan çağırışlar etmək maddələri ilə təqsirləndirilir. Türkiyədə konfransda olan Fuad Qəhrəmanlının xanımı yazar Zümrüd Yağmurla bu həbs barədə söhbət aparılıb. Onu dinləyək. Zümrüd xanım, Fuad bəyin həbsi gözlənilən idi? Cavab. Əslində, Azərbaycanda müxalif düşüncəli insanların həbsi hər zaman gözləniləndir. Fuad Qəhrəmanlıya gəlincə, bu həbs mənim üçün gözlənilməz deyildi. Fuad Qəhrəmanlı niyə həbs olunub sualının qoyuluşu düz deyil. Çünki ölkədə müxalif düşüncəli insanların həbs olunması artıq ənənəyə çevrilib. Fuad Qəhrəmanlı da siyasi fəaliyyətinə və düşüncələrinə görə həbs olunubdu. Tək maraqlı olan odur ki, ona ənənəvi xuliqanlıq, narkotik maddə ilə bağlı deyil, digər siyasi ittihamlar ilə sürülüb. Nə deyim? Yəqin xuliqan və narkotika erası bitdi. Bu yeni bir dönəmdir. Ona maddələr irəli sürülüb, amma əsası barədə açıqlama verilmir. Güman edilir ki, Facebookda yazdıqlarına görə bu iddiamlar irəli sürülüb. Sizin ehtimalınız nədir? Cavab. Fuad Qəhrəmanlının fəaliyyəti göz önündədir. Onun Facebook statusunu oxuya bilərsiniz. Orada heç bir çağırış ya qanuna zidd, dini, İrqi ayrı seçkiliyə yol açan yazılar olmayıb. Yəqin ki, Nardaran hadisələri ilə bağlı yazılar əsas götürərək ona bu maddə ilə ittiham irəli sürüblər. Məncə, Fuad bəyin niyə həbs olunma səbəbini axtarmağa da dəyməz. Səbəb bəllidir. Amma işi necə yönəldirib, hara və kimə bağlayacaqlar. Bundan sonra əsas olan, bax, budur. Sual. Siz ölkədə olmaqdan uşaqların gözü qarşısında Fuad bəyi həbs ediblər. Evinizdə axtarış aparıblar. Yəni, belə tez qərar vermənin səbəbi nə ola bilərdi? Cavab. Evladlarının gözünün qarşısında bu şəkildə həbs olunması artıq birinci dəfə deyil və qızlarım bu xəbəri mənə verəndə nə onlar çaşdırdı, nə də mən. Artıq buna alışmışıq. Evdə o şəkildə mən olmadan və belə tələsik axtarışa gəlincə, düşünürəm ki, bu həm də ənənəvi təzyiqdir. Təbii, nə qədər gözlənilən olsa da, mənə xoş deyildi ki, evimin şəkillərini uzaq ölkədən izləyirəm. Səbəbinə gəlincə, onu artıq hakimiyyət orqanlarından soruşmaq lazımdır. Onlar da soruşun. Çünki işi düzüb, bu ərşəyə gətirən, Fuad Qəhrəmanlıya bu maddələrlə ittiham irəli sürən onlardır. Sual. Gözləntiləriniz nədir? Cavab. Gözləntilərim yoxdur. Fuad bəy həbs olunub və bundan sonra nə olacaq təxmini ehtimal etmək mümkündür. Nə gözləntim ola bilər ki, bu hakimiyyətdən ədalətli qərar ya ədalətli məhkəmə mi? Yox.
Bilirəm ki, belə bir şey olmayacaq. Əgər ədalətli yanaşma olsaydı, zaten Fuad və ona qədər həbs olunan bir çox insan həbs olunmazdı. Qorxursuz? Qorxmuram. Qətiyyən qorxmuram. Haqlı olanda insan qorxmur. Mən də haqlı olduğumu bilirəm. Sadəcə bir şeyə üzülürəm. İndi haqlı olmaq zamanı deyil. Haqlı çıxmaq zamanıdır. Və heç biz hələ haqlı çıxa bilmirik. Ölkəm onu azad görmək istəyənlər adına üzgünəm. Zaqatalada sosial şəbəkə fəalları həbs olunub. Məhkəmə sədri iddia edir ki, onlar polisə müqavimət ittihamı ilə saxlanılıb. Zaqatala rayonunda yanvarın 30-da bağlaşma əleyhinə etiraz aksiyaları keçiriləcəyi ilə bağlı sosial şəbəkələrdə məlumat yayılandan sonra saxlanılar olub. Onlardan biri Yuxarı Tala kəndinin sakini Səbuhi Nusalovdur. Onun anası Gülzar Nusalova Azadlıq radiosuna deyib ki, sürücü işləyən oğlu yanvarın 28-də evdən maşınını düzəltmək üçün çıxmışdı. Maşınını düzəldəndən sonra bir stəkan çay içmək istəyirmiş ki, götürüb aparıblar. Oğlum kasıbçılığının dalınca gedən adamdır. Onu niyə tutublar, bilmirəm. Hardan bilim. Ailə üzvləri Səbuhi Nusalovla görüşə bilməyib. Onlara deyiblər ki, vaxtı bitəndə azad edəcəklər. Yuxalı Tala kəndinin başqa bir sakini Vaqif Hüseynov da Zaqatalada keçirilməsi elan olunan mitinq ərəfəsində saxlanılıbdır. Cəmaatı qorxutmaq üçün həbslər keçirilib. Musavat Partiyasının Zaqatala rayon şöbəsinin sədr mavini Salih Sultanov saxlanıların 7 nəfər olduğunu deyib. Özləri də mitinq qabağı tutulublar. Həbs olunanlar sosial şəbəkələrdə fəal gənclərdir. Yanvarın 30-da Zaqatalada mitinq keçiriləcəyi xəbərləri Facebookda yayılmışdı. Onlar da Facebookda fəallardır. Mitinq elanından 2 gün əvvəl həbs olundular. Kim ki, mitinq olacağı xəbərini paylaşmışdı, yaymışdı. Onların hamısını tutublar. Dəqiq 7 nəfərdirlər. İkisinin adı məlum olduğu üçün onların həbsi təsdiqlənibdir. Ancaq indi rayonda hamı bilir ki, tutulanlar 7 nəfərdir. Biri 20 sutka, qalanları 25 sutka inzibati həbs cəzası alıblar. Hamısı da elan olunmuş mitinqə görə cəmaatı qorxutmaq üçün tutulub. Zaqatala rayon polis şöbəsindən isə saxlanılarla bağlı məlumat verə bilməyəcəklərini söyləyiblər. Daxili İşlər Nazirliyindən də Azadlıq Radiosunun zənglərini cavablandıran olmayıb. Zaqatala rayon məhkəməsinin sədri Elbrus Məmmədov radioya bildirib ki, yanvarın 28-də 2 nəfər Səbuhi Nusalovla Vaqif Hüseynov saxlanılıbdı. Məhkəmənin qərarı ilə onlar 20-25 sutka cəza alıb. Onlar polisə müqavimət ittihamı ilə saxlanılmışdı. Özləri də etiraf ediblər ki, bu səhvi eləmişik, indi peşmanıq. Başqa bir siyasi məsələ ilə heç bir bağlanışı yoxdur. Kimlərsə deyir ki, onlar müxalifətçidir. Elə deyil. Heç biri, heç bir partiyanın üzvü deyil. Onlarla heç bir əlaqəsi olmayan adamlardır. Polisə qarşı kobudluq ediblər. İzahatlarına da yazıblar ki, səhv etmişik, bir daha olmayacaq. Əgər müxalifətlə bağlı olsaydılar, özləri də deyərdilər də, kimsə əlaqələrində bilərdi. Ancaq elə deyil, biz siyasətlə məşğul deyilik, heç nədə xəbərimiz yoxdur. İmumi qaydada həftədə bir-iki belə adamlar olur. Biz də inzibati qaydada bu izlərə baxırıq, bu işlərə baxırıq. Məhkəmə sədri deyir ki, rayonda 2 nəfərdən başqa saxlanılan olmayıb və onlar hazırda Zaqatala rayon polis şöbəsinin təcridxanasında saxlanılır. İnanan daşa dönsün.
Aziz izleyiciler, Talıştan Milli Televizyası'nın Dünya, Zamanda Hayat rubrikası yeniden efirdedir. Rubrikamızın daimi konuğu ve aparıcısı Ustad Yakup Çakeryan yine de stüdyodadır. Ustad selam. Merhaba. Ustad, bugünkü verilişimizde size bir neçe sual yollamak istedik. Ha, tabii. İsterdik ki bu arada tamaşaçılarımıza bir izme alışkın mevzu fikrinizi diyesiz. Aydın meseledir ki, aydın oldu ki, dünen Cenevre'de o evvel verilişlerimizde danıştığımız Suriye barısına giden danışıklara başlandılar demek. Çok isterdi ki bu arada bizi malumatlandırasınız. Yani bu danışıklar nece başlandı, hansı yani orada iştirakçılar barısında danışasınız. Ümumiyyətlə bunun mühümlüyü bizim regionun için neler getirebilir, ne olacağı barısında öz fikrinizi bildirəsiniz. Tabii Suriye Barış Konferansı aslında sadece Suriye'nin değil, tüm yakın şarkın siyasi kaderini belirleyecek çok mühim bir konferans olacaktı. Fakat sıkıntılı başladı. Önce Ocak ayının, yanvarın 25'inde başlaması bekleniyordu. 29'una tehir edildi. Yine başlayamadılar. Sonra da dün başladı. Fakat taraflar hala müzakere masasına oturmuş değiller. Birleşmiş Milletler Teşkilatı'nın arabuluculuğuyla görüşmeler oluyor taraflarla. İlkin yanvarın 25'inde başlaması öngörülen konferansa büyük devletler de katılacaktı. Rusya, Amerika, Fransa, İngiltere, Almanya, regiondaki devletler de katılacaktı. Suudi Arabistan, Katar, Kuveyt, Türkiye. İran'ın da katılması, iştirak etmesi bekleniyordu. Son anda Amerikalılar vazgeçtiler. Sadece dediler, çatışan taraflar katılacak. Şimdi bu konferansa sadece Beşar Esad hükümetinin temsilcisi ile Ceyşül İslam, Ahrar-ı Şam terör grupları katılıyor. Bunların her ikisi de En-Nusra'nın komutası, kumandası altında hareket eden, yakıp yıkan, insanların boğazını kesen alçak caniler. Amerikalılar bunları ılımlı muhalif addediyorlar. Neden ılımlı? Çünkü kendi kontrollerinde hareket ediyorlar. Yalnız bunların mevzileri bu konferansta çok zayıf. Rusya'nın hava desteğiyle, havadan yaptığı bombardıman sayesinde Beşar Esad ülkede hakimiyetini yeniden elde etmeye başladı. Neredeyse Türkiye sınırına yaklaşmış durumda Beşar Esad'ın orduları. Latakya, Laskiye diyorlar Türkçe. Bura tamamen temizlenmiş. Kimden temizlenmiş? Bu Ceyşül İslam, Ahrar-ı Şam terör örgütlerinden ve En-Nusra'dan da temizlenmiş. Yani Beşar Esad'ın mevzisi de çok kuvvetli. Tabii bu onun kuvvetlenmesine, Beşar Esad'ın Suriye'de hakimiyetini yeniden tesis etmesine Rusya destek verdiği, yardımcı olduğu için bütün bu inisiyativa Rusya'nın eline geçecekti. Amerikalılar ondan korktukları için hem kendileri iştirak etmekten vazgeçtiler. Hem İngiltere, Fransa, Almanya'ya iştirak etmemelerini söylediler. Ve o halde tabii Rusya da iştirak edecekti. Rusya iştirak etmesin diye getirdiler. Beşar Esad
temsilcisinin karşısına Ceyşül İslam, Ahrar-ı Şam terör örgütlerinin temsilcilerini koydular. Yalnız bunların mevzileri de çok zayıf. Çünkü Beşar Esad'ın orduları bu terör örgütlerine karşı devamlı zaferler kazanıyor. Şimdi Halep üzerine yoğunlaştırdılar bütün dikkatlerini. Konsantre ettiler konsantrasyonu. Pek yakında inşallah Halep'i de bu terör örgütlerinden temizlerler. Geriye sadece Rakka kalır. O da IŞİD'in merkezi. Rakka'da temizlenirse Suriye biraz huzura kavuşur gibi geliyor. Bütün bu aslında bunu tertipleyenler bu konferansı. Tertiplerinin maksadı Suriye'de barışın tesis edilmesi değil. İnisiyatifi Rusların elinden almaktı. O da Allah'tan olmuyor. Başaramayacaklar inşallah. Elbette başaramayacaklar. Aydın mesele değil. Ustad, isterdim ki yine bu Suriye meselesinde bu yine de bu kütlevi informasya vasiteleri evet. Hazırlar. Bu Erdoğan'ın bir haberçi onun bir beyanatı o söyleyip ki Türkiye bu NATO'nun torpağıdır. NATO'nun yani bu büyük bir haberçılıktır ülke rehberi için. Yani bu Türk dünyası değiller adamın da boş kulağını yaparı bunlar. Bu yandan da oranın prezidenti böyle bir beyanat çıkış edir. Evet, bunu, NATO toprağı. Bu ne demek istiyor yani? Yani demek istiyor ki Rusya'ya gözdağı vermek istiyor. Eğer bize karşı herhangi bir harekata kalkışırsanız, girişirseniz arkamızda bizim NATO var. İyi de Rusya arkanızdan, Türkiye'nin arkasında NATO, Amerika olduğunu pekala da biliyor. Yani bilinen bir şeyi kalkıp da sen Ruslara tekrar gözünün içine sokarcasına arkamızda NATO var demenin ne alemi var? Aslında bu boğulan adamın nice değerler saman çöpünden yapışmasını. İyi de evet doğrudur da Türkiye'nin itibarını zedeliyor. Burası NATO toprağıdır demek ayıptır. Kendini bilen hiçbir devlet başkanı, cumhurbaşkanı, devletin, hükümetin başı böyle bir şey söylemez. Orası NATO toprağı değildir. Orası Türkiye Cumhuriyeti toprağıdır. Türkiye Cumhuriyeti de NATO azasıdır. Yani sen kalkıp neden öyle diyor? 24 Ekim'de Rus teyyaresini düşürmüşlerdi, hani vurmuşlardı ya. O günden beri İncirlik'te, İncirlik biliyorsun Adana yakınlarında, Amerikan üstünde. Suudi Arabistan teyyareleri uçuyor, Katar teyyareleri uçuyor, Kuveyt teyyareleri, Amerikan, İngiliz, Fransız, Türk teyyareleri uçamıyor. Ruslar ikaz etmişti. Eğer Türk teyyareleri Suriye sınırına 10 kilometre yaklaşacak olursa vururuz. Bunu da ben demiyorum, Türkler dediler. O teyyare için de hani o Rus teyyaresini vurmuşlardı. Osman Pamukoğlu var, emekli orgeneral. Türk Silahlı Kuvvetleri Genelkurmay Başkanlığı'nın istihbarat dairesinin şefiydi bu adam. Ulusal kanalda, Türk televizyonlarında ulusal kanal var. Orada dedi ki, bizim hükümet Amerika'ya danışmadan bu uçağı vuramazdı. Belki Amerikalılar buna ön ayak oldular. Uçağı vurunca ne oldu? Rusya ile ilişkiler tamamen kesildi. Türkiye Amerika'ya muhtaç oldu. Önceden ne yapıyordu? Amerika tazyik eder, baskı uygulayacak olursa Rusya ile yakınlaşma sayesinde Amerikan bu baskısını dengeliyordu. Şimdi onu da yapamıyor. Washington ne derse onu şey yapacak. Hatta Joe Biden gelmişti. Devlet adamları gelirse bir ülkenin payitahtından geliyor, o bir ülkenin payitahtına gidecek. Ankara'ya gitmedi. İstanbul'a geldi. Merkel'de, Kansler Merkel. Ankara'ya gitmedi, yine İstanbul'a. Resmi ziyaret yapıyor.
Ankara'ya gitmesi lazım ama İstanbul'a geldi. Çünkü bu Erdoğan'ın bu yaptırdığı saraya girmek istemiyorlar. Yani bu Erdoğan'a yaptırılmış bir şamardır. Ha, gittikten sonra Joe Biden, Obama'nın yardımcısı oluyor tabii. Vekili daha doğrusu. Evet. Amerika'da gittikten sonra beyanatta bulunuyor. Avrupalılar Türkiye'nin NATO'dan atılmasını istiyordu. Atacaklardı NATO'dan. Ama biz koyuvermedik dedi. Yani demek ki o Erdoğan bura NATO toprağıdır diyor. NATO da Türkiye'yi defetmek istiyor. Ustad, şimdi birazdan sonra yine o sohbetlere kaydedeceğim. Hatta ben sizden soracağım bu Avrupa Parlamentinde, Avrupa Şurası'nda bu Ermenistan Azerbaycan alakaları barasında Avrupa resmi bildirdi ki kabul ettiler ki Ermenistan Azerbaycan bu Qarabağ münaqişəsinde Ermenistan yani burada bu ölkə kimi yani təcavüzkar ölkə kimi tanınmadı. Bu özü bilirsiniz bu büyük bir agresor olarak. Agresor yani təcavüzkar. Evet, agresor deyilsin təcavüzkar tanınmadı. Ve bu da çok maraqlıdır ki orada demek dört ses ki hansı ki lazım idi ki bu tanınsın. Bu dört sesi de Türkiye vermedi. Hemen o Türkiye ki yani Azerbaycan'da onları daha bilmirəm ne sayırlar. Türk bizik, biz Türkiye'yik, biz biz Türk'üyük ne mi? Ama biz gördük ki Türkiye'nin eline ele Azerbaycan'ı yani bu burada vurdular. Yani bu bu arada birazdan sonra yani ele bilmem söhbət edərik. İsterdik ki bu Suriye barasında bu sualları son koyaq, sonra kesek buna. Biz görürük ki yine bu kütləvi informasiya vasitelerinde yazırlar ki Türkiye her gün elan edilir ki Rusya tayarları onun siz demişken sınırını yani onun hava sahasını, hava hattını, ihlal serhedini onlar pozurlar. Evet. Bu arada yani sizde olan məlumatlar dəqiq yani tamaşaçılara bildirməsin. Bu belədir mi yoxsa bu nədir? Yani bu nə oyundur? Yenə bula hələ hani, təkrarlayırlar. Eğer bir ülke başka bir ülkeyi sınır ihlali ile suçlayacak olursa ispat göstermesi lazım. İspatı yok. Beyanat var sadece. Rus tarafı da bizim teyaremiz sınır ihlalinde bulunmamıştır. Bize ispat göstersinler diye beyanatta bulundu Savunma Bakanlığı sözcüsü. Türkler ispat göstermemesine rağmen Amerika ve NATO Türklerin tarafına da geçti. Evet, Rus teyaresi ihlal etmiştir Türk hududunu diye onlar da aynı benzeri bir beyanatta bulundular. Bunun üzerine yine Rusya Müdafaa Bakanlığı, Savunma Bakanlığı, Ministerstvo Obrany sözcüsü dedi ki bu arkadaşlar ya bu yoldaşlar galiba Hollywood filmlerini çok izliyorlar. Bunun tesiri altındalar, ne söylediklerini bilmiyorlar. Yani alay edercesine ciddiye aldıkları yok. Neden bu sürekli ihlalden söz ediyor Türkiye? Çünkü Rusya ile ilişkilerini kesince Amerika'nın desteğine muhtaç oldu. Başka hiç çıkış yolu yok. Her şey için gidip Amerikalılara, Washington'a soracaklar. Ona göre hareket edecekler. Biraz önce bu Avrupa Parlamentosu'nda Türk falan Ermeni, Azeri, Türk ses vermemişti diyordun ya. Türklere demişlerdir, sakın Ermenistan'ı tecavüzcü gösterecek ülke şeyine oy verme, rey verme, rey diyorlar. Oy. Onun için de onlar da ister istemez vermemişlerdir. Yoksa bu bir devlet
bir millet iki devlet falan bunlar hikaye. Aydın mesela. Bu sadece ne zaman bu slogan lozung bunu Heydar Aliyev'in lozungu aslında o evet. Yani aslında o Türkleri nazarda tutmurdu. Bu çoktan bu barada bir demiş yazı bunlar bizim malumlarımız diye bu barada. Aslında Heydar Aliyev Kürt olduğu için o Kürt devleti yaratmak istiyor Azerbaycan'da. O aslında Türkleri nazarda tutmuyor. O Türkiye'nin de Kürt devleti bilip. Yani ki bir iki devlet bir millet yani onlar da Kürt'tü biz de Kürt'tü. O bunu nazarda tuturdu. Ama bu bazılar neylesinler bu neyse bu aydındı. Ustad ve bu dünya ictimaiyyətinin evet. Avropanın Ermənistanın təcavüzkar bilməməsi, tanımaması bu birbaşa Qarabağı tanımaq kimi bir evet, tabii. Bir necə deyirlər tramplindir. Bundan sonra Qarabağda tanınacaq bir dövlət kimi əgər təcavüzkar deyilsə ölkə daxilində Azərbaycanda ermənilər istəmirlər yaşamaq bu ölkə daxilində. Bu onların hüququdur. Dünyada qəbul olunmuş, təsbit olunmuş hüququdur. Və salam bunlar öz dövlətini qururlar, quracaqlar da və bunu da tanıyacaqlar. Bu başlanır. Yəni bütün bunlar indi Azərbaycanda bilir ki iqtisadi cəhtdən insanlar çox əziyyətlər çəkir. Və Amerikanın Azərbaycana elan etdiyi sanksiyalar, indi sanksiyalar hətta qüvvətən minməyib, indi minəcək. Yəni bu bütün bunlar hamısı birlikdə, yəni bu Azərbaycan adlı bir dövləti, süni dövlətdir, biz bilirik tarixdə bunu. Əliyev rejimi belə bir iflic vəziyyətə gəlib çıxardı, hələ də əl çəkmirlər. Və bunları nə gözləyir? Ümumiyyətlə, bu Azərbaycanda bu elə belə davam nə qədər edə bilər davam? Yəni, bu ola bilməz ki, bu qədər davam edəsin. Azərbaycan halkı, Azerilər sabrettiği müddətcə devam edər. Əgər hükümetin, devletin başında olan insanlar korupsiyaya, yolsuzluğa karışmış, kendi halklarını, ülkenin zenginliklerini devamlı istismar ediyor ve halk sessiz kalıyorsa, o halk istismar edilmeye mahkumdur. Tabii burada sadece Azeri halkı istismar ediliyor, ancak Azeriler, çok milletli bir devlet Azerbaycan. Orada Talışlar var, Avarlar var, Dezginler var, Tatlar var vesaire. Bu azınlıkların durumu da Azerilerin durumundan çok daha kötü olmalıdır. Genelde böyle bir kanun var. Eğer hükümet öz halkına şiddet uyguluyorsa kendisinden olmayan azınlıklara daha fazlasını uygularlar. En mağdur olanları da tabii Azerbaycan'daki azınlıklar olacak. Sürekli tutuklamalara, gözaltı almalara, devletin şiddetine maruz kalacaklar. Ama şimdi dünyanın gözü Suriye, Irak, işte Yemen'de olduğu için orada kan gölü götürüyor. Orada zillenip onların dikkati. Dikkati orada olduğu için Azerbaycan yönetimi İlham Aliyev ve çevre etrafındakiler şimdilik biraz rahat hareket edebiliyorlar. Nitekim bu Amerikalılar sanksiyayı uygularlar herhalde. Yalnız işte bu Suriye'deki meseleler, regiondaki yakın şarttaki meseleler daha dikkatli davranmalarına fırsat tanımıyor. Eğer ortalık biraz durulur, bölgemizde istikrar, barış tesis edilirse elbette ki İlham Aliyev'in ve diğer eski Sovyet Cumhuriyetlerindeki liderlerin yolsuzlukları da mutlaka Garb'ın, Amerika başta olmak üzere Garb'ın, hatta Rusya'nın da nazarı dikkatinde olacaktır. Demek bütün meseleler aydın meseledir ki Suriye problemi hal olundan sonra hem regiona huzur gelecek, hem de Kafkaslara çeki düzen verilecek. Çünkü yolsuzluk diz boyu, almış gidiyor.
bütün cumhuriyetlerde var. Herhalde Azerbaycan'da haddinden fazla var. Mesela Türk gazetelerinde ben okumuştum. Köylerden birinde halk gitmiş çalı çırpı, ağaç dalı falan toplamış. Milisya, polis gelmiş bunları bir güzel sopa çekmiş. Gaz kullansın diye. Adam kullanacak pulu yok. Böyle, Ustad, Azerbaycan hakkında saatlerle danışmak olur, günlerle danışmak olur. Yani bu ülke deyilen yer çok böyle orada yaşayan insanlar, adam özü mətəl qalır bu insanların bu kadar dözümlülüyünə. Heydər Əliyevin bir tane sözü vardı, bunların beyninə yeritmişdi ki, Azerbaycan xalqı dözümlü xalqı. Ve bu öz keflərinə görə Azerbaycan xalqı gələ dözümlü olsun. Və indi biz görürük ki, bunların da əsirləri gəlir, yaxınlaşır. Bu Suriya məsələsi inşallah həll olunandan sonra bunların da məsələsi yerli yerində qalacaq. Amma yenə də xalqın özündən çox şey asılıdır. Xalq qorxaqlı gələ eləməsin, bəli. Xalq əgər isyan etməzsə, içində bulduğu duruma, mevcut duruma, bu səfalətə, fukaralığa, fakirliğe isyan etmezse liderler istedikleri gibi ülkede at oynatır. Sadece pul kazanmaya, haddinden fazla kazanmaya çabalarlar. Zaten İlham Aliyev istediğini yapıyor. Tek adam konumunda, tek kişi istediğini yapıyor. Mesela bir sultanın o kadar şeyi, yetkisi yok. Veyahut Amerikan devlet başkanı bir sefir atayamaz senato tasdik etmeden, ama bəli, Azerbaycan'da istediğini kim isterse onu. Bəli, yani bu orta asıl feodal mefkürəsiyle işleyirler, o deyir bütün şey prezident. İşte onun zararını da eziyetini de halklar çekiyor, azınlıklar daha da fazla çekiyor çünkü bu Azeri halkı kendinden saymadığı talişleri, diğerlerini kendinden saymadığı için lezginleri iktidarla bir oluyorlar. Bəli, onlar birleşirler çok vaxtında. Kendi bu sefil durumunu göz önünde bulundursa gelip talişlerle, ya bu milli azlık meselesidir. Aslında biz milli azlık yok, biz milli çokluk Azerbaycan. Şimdi böyle deyirler, yani bu termin böyle insanların beynine yerilip. Azerbaycan'da belədir. Talışlar, ləzgilər və digər xalqlar ki var, köklü xalqlar öz haqlarını tələb eləyəndə dediyimiz müxalifət, hansı ki bu hükümətə qarşıdır, onlar həmin dəqiqə birləşir bu xalqlar. Evet, biliyorum. Aynı şey Türkiye'de de mevcut. Eğer mevzu bahis azlıklar olunca Türkiye'deki muhalefette gidip iktidarla bir oluyor. Hükümetle bir olur. Aydın mesele değil. Bir millet, iki devlet özünde oldu. Ustad, bugünkü söhbətinizə görə sizə minnətdar olun. Çok sağ olun ki, siz de sağ olun. Bizim bilmədiyimiz işlere biraz ışıqla gətirdiniz. Bununla da, aziz izleyiciler, bugünkü ustadla söhbətimiz sona yetirir. Sağ olun ustad. Siz de sağ olun.